Əziz dostlar, mən sizə indi xanım haqqında məlumat vermək istəyirəm. 15-ci əsr 1939-cu ildən aparılmış arxeoloji qazıntılar zamanı aşkar edilmiş hamam saray kompleksinin tərkib hissəsidir, gördüyünüz kimi. Hamam daxildən həm xaricdən daş ilə bəzədilmişdir. Hamamın suyu yeraltı ovdanlardan daxil olurdu. Hazırda həmin ovdan saray kompleksinin divarlarının xaricində yerləşir. Ovdanın bünövrəsi 1436-cı ildə, hamamın bünövrəsi isə 1438-ci ildə Şirvanşah 1-ci Xəlilullahın dövründə qoyulmuşdur. Və şimdi biz hal-hazırda danışdığım, məlumat verdiyim hamam. Həmin hamam. Gördüğünüz kimi getirin tamam. Sarayın tərkib hissəsidir. Burada su avdanları, bəzədilmiş divanlar mövcuddur.